Salam əziz tamaşaçılar. Video biraz qanqaraldan video olası da. Şəkidə bir neçə gün qabaq güclü yağışlar oldu. Yağışlar vaxtı yol təsərrüfatına ziyan dəydi. Fərş yolları vurub dağıdıb. Gördüyünüz kimi şəkilləri tez-tez göstərib. Dayanacağım ona görə ki, nə özümün qanının qaralmağını, nə sizin qanınızın qaralmasını istəmirəm. Bir-iki uşaqlıq xatirəmi danışasıyam. Fərş döşənməsi işinə baxan ustalar, insanlar baxsınlar. Biraz geri düşmür ustalara iş öyrətməyin. Ona görə ki, mən fərş ustası deyiləm. Amma gördüklərimi deyəsəm. Yol yatağını fərş döşənməmişdən qabaq. Babat vurublar, pis deyil. 5 yük maşını material gətirib töküb. 10 maşının kimi yazmayıblar. Gətirib. Yaxşı şəkildə döşəmişdilər. Yol yatağında elə də ciddi problem yoxdur. Görünüşə görə. Problem sırf fərşin döşənməsi ilə bağlıdır. Bizdə burada Şəkidə, bizim uşaqlıq vaxtımızda yollara fərş döşənməsinə qoca ustalar cəlb olunurdu. Onlar keçən əsrin ortalarında ondan bir qədər əvvəl Cənubi Azərbaycandan gəlmişdilər. Burada məskunlaşmışdılar, burada yaşayırdılar. Hərəsi bir sənətin sahibi idi. Aralarında fərş döşəyən ustalar da var idi. Biz Şərikli Çörək filmindəki balaca uşaq necə Usta Məhəmmədə baxırsa, Qırçı Məhəmmədə baxırsa, küçələrdə uzaq da olsa, yaxın da olsa, usta işləyirdisə, gedib dayanıb baxırdıq, öyrənməyə çalışırdıq, maraqlı idi, əyləncəli idi. Deməli, fərş döşəyən ustalara da həmişə maraqla baxırdıq. Bir dəstə uşaq qaça-qaça gedib, ustaların yanından əl çəkmirdik. Fərşin döşənməsini biz uşaqlıqdan yadımızdadır ki, ustalar fəhlələrin üstündə durub çaya gedirdilər maşınlarla, yük maşınlarıyla. Demək olar ki, dənə-dənə daş yığdırırdılar, hansılar ki, fərş döşəməyə yararlı daşdır. Yoxsa hər hansısa bir texnika çayın içindən, böyük bir ərazidən nə əlinə gəldisə daşları götürüb yük maşınına yükləmirdi. Ustalar, fəhlələr çay yatağında hardakı daşlar var. Həmin daşları dənə-dənə seçə-seçə fərş döşəməyə yarayan onları seçib avtomobilə yükləyirdilər, yük avtomobilinə yükləyirdilər. Həmin avtomobil gətirib daşı fərş döşənən ərazilərdə boşaldırdı. O vaxtki ustalar fərşi əgər bu yer səthidirsə, deyək ki, torpaq yatağıdırsa, yol yatağıdırsa, torpaqdırsa, fərşi belə üfüqi şəkildə yox, şaquli şəkildə yerləşdirirdilər. Yerin mailliyinə baxırdılar və fərşi aşağıdan yuxarıya doğru döşəyirdilər. Yəni, yamacın ətəyindən yoxuşa doğru. Yüksəkliyə doğru fərşi döşəyə-döşəyə qalxırdılar ki, aşağıda möhkəm bir özlə dayanmış şəkildə olan fərşlər yuxarıdakı fərşlərin ağırlığı ilə daha çip otursun, daha çip şəkildə olsun, bir-birini sıxıb saxlasın. Dediyim kimi, daşlar, əgər hesab eləsək ki, bu daşdır, fərş daşıdır, halbuki bu belə dördkünc ideal vəziyyətdə deyil, yumrutəhər vəziyyətdə olurdu. Ustalar lazım olan yerlərini daş baltaları ilə, daş
çəkicləri ilə vurub sındırıb lazımi vəziyyətə gətirirdilər və daşları dediyim kimi şaquli şəkildə yerləşdirirdilər. Müəyyən meyillilik də olurdu. Su hardan gəlirdisə onu nəzərə alıb müəyyən qədər meyil qoyurdular ki, daşların suya müqavimət qüvvəsi yaxşı olsun, güclü olsun. Həmin daş yerində gözəl şəkildə otursun. Lakin şəkillərdə bəlkə də fikir verdiniz ya yox, mən bir də həmin şəkillərə qayıtmaq istəmirəm. Daşların çoxusu belə üfüqi şəkildə qoyulub. Bu cür fərş olmur, qoyulmur bu cür fərş. Bu cür fərşin gələn yağıntıya, sel sularına dözümlülüyü olmur, müqaviməti yaxşı olmur və su özünə yer tapır, bu daşları yuyur aparır və domino daşı kimi sökülə-sökülə gedir. Digər bir tərəfdən, əgər yuxarıdan fərşə baxırıqsa, biz uşaqlıqda görmüşdük ki, fərş döşəyən ustalar iki dənə daşı belə qoyurdu yan-yana, bir dənə daşı onların mərkəzləşmiş şəkildə bu şəkildə qoyuldu, yerləşdirildi. Yəni, bu bir daş, iki daşı bağlayırdı. Növbəti iki daş da elə yerləşdirirdi ki, bu daşı bağlasın və fərş beləcə düzülürdü. Fərşlərdə müəyyən fərş yolda müəyyən özünə məxsus bəzək olurdu, özünə məxsus şəkli olurdu. Lakin indi fərş döşəyərkən bu qaydalara çox da riayət olunmur. Ustalara o qədər də iradım yoxdur. İşi kim görürsə, firmalardır, şirkətlərdir, nədir? Onlar fikir verməlidirlər bu məsələlərə. Dövlət büdcəsindən kifayət qədər vəsait ayrılır. Şirkətlərlə müqavilə bağlanarkən qəpiyinə qədər vəsait həmin şirkətlərin hesabına köçürülür. Əgər işi görürsünüzsə, sizə bir zəhmət, axıra qədər səliqi ilə görün ki, gördüyünüz iş göz oxşasın, uzun müddət gördüyünüz iş insanların faydasına gəlsin, insanlar həmin işdən yararlansın. Yoldur, sudur, körpüdür bu işlər. Bilirsiniz ki, siz ölsəniz də, vəfat etsəniz də, əgər bu işə görə pul almışsınızsa da, dövlət sifarişi yerinə yetirmişsinizsə də, savab dəftəriniz, savab kitabınız açıq olur və körpüdən at da keçsə, qarışqa da keçsə, insan da keçsə, sizin 300 il qabaq tikdiyiniz, zəhmət sərf elədiyiniz körpüyə görə həmin o insan keçərkən, heyvan keçərkən, həşərat keçərkən onun savabı sizə yazılır sağ çiyininizə. Ona görə də çalışın işi, səliqəli görün. Düzdür, yolun hər yeri dağılmır, yolların hər yeri. Lakin dağılır, yəni dağıntı yerləri olur. Bu qədər. Çox da danışmaq, söhbəti uzatmaq istəmirəm. Sataşmıram, söz atmıram. Ürəyim yanıb deyir, ürəyim yanır deyə deyirəm. Sağ olun, sağlıqla qalın.